Bildiririk ki, Qaraqabax iqtisadi rayonunun Dağlıq Qaraqabax ərazisi kimi qeyd edilməsi yol verilməzdir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi ndən bildirilib. Azərbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin komandanlığının diqqətinin bir daha çatdırırıq ki, müvafiq məlumatlarında yaşayış məntəqələrimizin adlarının onlara göndərilən rəsmi sənədlərdə qeyd olunan düzgün toponimlərlə ifadə edilməsi zəruridir. 27 noyabr 2022-ci il tarixi də. Rusiya Federasiyasının Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan Rusiya Federasiyasının sühməråmlı kontingentinin rəsmi məlumatında Mardakert və Martuni kimi adlandırılan Azərbaycanın yaşayış məntəqələrinin rəsmi adları uyğun olaraq Ağdərə və Xocavənddir. Açıklamada vurğulanıb